Eşidibsiz Resulü Türk'ün cereyanın, Resulü Türk Tebrizliymiş, Tebriz'in laflarından, meşhur laflarından, meşhur şerurlarından ve bir müddetten sonra köçerik Tebriz'den gelip Tehran'a, Tehran'da o meşhur şerurlardan imiş ki, hükümet ondan hesab aparıymış. Niruhay intizamı Tehran'da ondan hesab aparıymış. Heykelli bir adammış, kavi ve şerur. Ama İmam Hüseyin'in meclisinden el götürmeymiş. Geç vaxt. Evvel Muharrem vardı olanda demiş, Resul dayı bəhsli bebelə məhsiyyət edin, şarab içme ha. Ədəbli ol cinən İmam Hüseyin'in əzasında. Qay insandan bir balaca xeyr əməlli, uskuruni əskurkum. Bir yad eləysən nur gəlik. Bir gedərmiş, tərk elərmiş, şarabı gedərmiş məclisə. Bir heyət varmış, sahibi heyət birisi narahat olur, deyə bu, hər oyundan çıxıq 10 gün məhərrəmdə gedəcəyik bizim cələsəmizə. Ha, əlləşəyim bunu cələsədən çıxardam, cürət eləyə bilməyəm, bir cavan duruyor ayağa deyib, mən deyərəm, çıxardaram da cələsədən. O cavan gəlir, Rəsul, çıx bu cələsədən, hər oyundan çıxırsan, indi gəlirsən bu cələsəyə. Rəsul da çox əziz, şücaətli adammış ha, amma elə xəşmiyyə bir xatırı İmam Hüseyin. Deyib, bura əzamət çıxır, burada gələk ədəbli olasan, Rəsul, belə günah eləyirsən, bəsdir. Ondan çıxıq, ondan deyib, çıxıq məclisdən, gedik evinə, gecəni sübhəcən yata bilməyib, hansı cələsiyə gedəcəyəm, məni qovdular ha. Day, harada ağlayacaqım İmam Hüseynə? Sübh vəxtində görək qapı döyülür. Çıxıq görək rəisi heyət gəlib qapısına. Rəsul iştiba eləmiş, yə gələrsən cələsiyə. Rəsul deyir, yox, bu sadəlik olmaz, gecə məni qovladınız. De görüm, nə olub, çox ısrar eləyəndən sonra, deyir, Rəsul yuxu görmüşəm, ona xadir gəlmişəm. Nə yuxusu görübsən? Rəsul, gecə gördüm, Kərbəlaya getmişəm. Gördüm, İmam Hüseynin xeymələri qurulubdu. Ondan hərəkət elədim İmam Hüseynin xeyməsinə getməyə, gördüm 5-6 nəfər də məndən suvay var, ətrafda gələylər, istəyirlər xeymə var. O xeymənin qapısında bir qəvi heykəl it dayanmışdı. Hər kəs gələydi, difa eləyirdi, qoymaram ağamın xeyməsinə varid olasan. O it dayanmışdı ya. Heç kəs qoymaydı, axır mən o itlə dərgir oldum, heyni dərgirdə Rəsul, gördüm o it sənsən, İmam Hüseynin qapısında hürəksən. Əcib bir səhnə ha. Rəsul səni İmam Hüseyin qəbul eləyibdir ha. Həmin qəd dayanırsan günah deyil üçün. Qabaz bir əndazı bir səhç qəbul eləyilər əndirəyib. Ondan deyil, bu sözü deyəmdə Rəsul zob oldu özümdə. Bir neçə dəfə hürdü, öz-özünə hürdü. Dedi, pəs İmam Hüseyinin qapısını nitiyəm, bundan sonra görməzsən Rəsul günah eləyə. Görməzsən bundan sonra Rəsul günah eləyə. Ondan deyil, Rəsul əvəz oldu. Hər məclisə barıd olanda qotlardı məclisi. Qahi 3 saat, 4 saat fəqət ağlardı. Hay hayla ağlardı. Bu cür bir şəxsiyyət ha, sahibi kəramat olurdu. Kəramətdən nəql edirlər. Bir şəxs nəql edir, deyil. Aləmi rüyada gördüm Rəsul dünyadan gedibdi. Rəsul dünyadan gedibdi. O cəmiyyə töküb Rəsulü təşhiyyə cənazəlik bir ücəbboy xanımda cəmaətin içində hərəkət edir. Deyib dedim ki, bu xanım niyə naməhrəmlərdən özün murad eləmi, özün salıb bu cəmaətin içinə. Çatdım xanıma, dedim xanım bu naməhrəmlərdən özü saxlasan, özü niyə salıbsan. Dedi, axır Rəsul dünyadan gedibdi, Rəsulun təşhiyyə cənazəsinə gəlmişəm. Tamam əhl-i beyt buradadır, mən də Zeynəbəm. Rəsul çox ziyarətimə gəlib, ha. Mən nə bir dəfə gəlmişəm Rəsulun təşhiyyə cənazəsinə. O tərəf nəql eləyir, yuxudan oyandım, durdum, gecə ilə qaçdım Rəsulun qapısına. Ki bir Rəsulu görəm qapısına çatanda gördüm, matəm başlanıbı Rəsulun qapısında. Hamni ağlı, nalə vuruyilə bildim, Rəsul ölübdü. Ha, sabah həmin səhnəni deyə mən gördüm. Tamam vardı, amma fəqət gözüm açılmadı görəm. Bəli, cəmaətin nəşrikini də görmüşdüm, hamısını gördüm. Amma səhnə açılmadı, gözüm açılmadı çağırda məsumu görəm. Həzrəti Zeynəbi görəm, əzim hikayət dua. Vəxti mən bu Rəsul Türkün halını oxudum. O qəs göğlümdən keçdi, fikirlərim Tehranda dəfn olub. O qəs göğlümdən keçdi, Allah, kaş mən də gedirdim. Rəsul Türkün ağır bir qəbrin ziyarət eləyidim. Qəbr
kabrinde bir Fatiha okuyaydım. Büyünü siketmiştim kabristanın nuğa, kumda. Kabristan nuğu var. Vəsətində yağış başladı yağmağa. Özümü yağışdan sağlam elə bilini, yağış məni hol verirdi quşuya. Hey hol verdim özümü quşuya, getdim quşuya, çatdım çatanda yağış qət oldu. Baxdım gördüm, bir qəbris üstündə dayanmışam, yazılı bu Rəsulü söz. Qumda dəf olmuş, dəfn olmuşmuş. Məni o yağışla çəkdi, apardı, dayanırdı. Qəbrin üstündə gördüm, axtardığım buradaymış, mən bilməymişəm. Əcib aləm, ne bu aləm? Əcib aləmdir bu aləm. Tab vilayəti və məhəbbəti tamam dünyadan çıxasan. Hər nə var, burada vardı. Hər nə əkilib, burada əkilib. Bundan sonra bir yerdə bir şey tapa bilməzsən.